Ermenistanın xarici siyasəti şəffafdır. Ermenistan öz xarici siyasətinin vektorunu dəyişə bilməz. O həmişə dövlət maraqlarına uyğundur. Erməni mediasında verilən xəbərə görə bunu Ermenistanın baş naziri Nikol Paşinyan deyib. Rusiyanın xarici işlər naziri Sergey Lavrovun Ermenistanın qərbindən dəstəyi ilə rusları təqib etdiyi barədə bəyanatı ilə bağlı isə Paşinyan bunları deyib. Mən həmkarlarımın açıqlamalarına münasibət bildirməyə üstünlük verirəm. Mən Rusiya prezidentinin bəyanatlarından çıxış edirəm. Qalanı iş prosesləridir. Rusiya prezidenti bildirib ki, Ermənistanın baş naziri ilə problem olmadığı kimi, Ermənistanla da heç bir problem yoxdur. Statın sonu.